Yol bir mədəniyyətdir. Hər bir ölkənin, hər bir şəhərin vizit kartıdır yollar. Çox təəssüf ki, bəziləri bunu anlamır və ya anlamaq istəmir. Sabunçu rayonunun da bu sarıdan bəxti gətirməyib. Sabunçu rayonu Maştağa qəsəbəsi Xanlar massivinin sakinlərindən aldığımız şikayətdə bildirilir ki, qəsəbənin Çiləgər adlanan ərazisində yol infrastrukturu bərbad vəziyyətdədir. Bu şikayətə əlavə olunmuş kadrlarda daha aydın görünür. Sakinlər bildirirlər ki, bu ən çox yağıntıların başladığı aylarda hiss olunur. Gölməçələrlə dolu olan yollarda uşaqların və yaşlıların dəfələrlə yıxılıb zədələndiyini bildirən sakinlər tez-tez bələdiyyə və icra hakimiyyətinə problemin həlli üçün müraciət etdiklərini, amma heç bir nəticə əldə edə bilmədiklərini deyirlər. Ölkə başçısına və birinci vitse prezidentə müraciət etdiklərini bildirən şikayətçilər müraciətlərinin ölkə başçısı və birinci vitse prezidentə çatmadığına əminliklərini ifadə edirlər. Sabunçu rayon icra başçısı Adil Vəliyevin problemə laqeyd yanaşdığını iddia edən qəsəbə sakinləri ümid edirlər ki, problemin həll olunmasında ölkə başçısının dəstəyini alacaqlar. Biz isə ümid edirik ki, rayonun icra başçısı Adil Vəliyev bahalı avtomobil biznesinin başını ayırıb qəsəbənin yollarına bir əncam çəkər. Yəqin ki, icra başçısı öz lüks avtomobilinə qıyıb bu yoldan keçmədiyi kimi, sakinlərin də bu bərbad yollardan keçməməsi üçün bir tədbir görər. Kanal 13 olaraq ənənəmizə sadiq qalaraq, məsələ ilə bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq.